Moskvada yaşayan Əhl-i Beyt tərəfdarları Ramazan bayramının namazını qıldılar. Namazda iştirak edən möminlər əllərini göyə qaldıraraq bayram əhval ruhiyyəsinə qərq olub Allahdan bağışlanmaq dilədilər. Rusiyanın paytaxt şəhərində artıq 2 gündür Ramazan bayramının namazları qılınır. İyul ayının 17-si ölkənin rəsmi ruhaniyyəti sayılan Rusiya müsəlmanları ruhani idarəsi də məscidlərdə bayram namazları əda etdi. Bu gün isə Əhl-i Beyt məktəbinin nümayəndələri Moskvanın bir neçə məscidində bayram namazları qıldılar. Çəkiliş qrupumuz bu məscidlərin ikisində qılınan bayram namazlarını lentə aldı. Allah Allah Muhammedun Rasulullah Allah Allah Aliyyun Valiyullah Allah Allah. Bayram namazlarının biri Rusiyanın tikilməkdə olan Mərkəzi Cümə Məscidinin müvəqqəti binasında, digəri isə Atradnı qəsəbəsində yerləşən Əhlişiyə məzhəbinə məxsus möminlərin yığışdığı məsciddə qılındı. Bayram namazları həmçinin Əhl-i Beyt Hüseyniyyəsi və Xatəmül Ənbiya məsciddlərində də qılındı. Hər şeydən əvvəl və hər sözdən öncə mən bütün dünya müsəlmanlarını, məxsusən Azərbaycan xalqını və o azərbaycanlılar ki, Rusiya şəhərində yaşayırlar, onların hamısını bu mübarək Ramazan bayramı ilə təbrik edirəm. Və mən inşallah ümidvaram ki, bu bayramlıqda hədiyyələrimiz bütün müsəlmanlara və məxsusən bizlərə bizim günahlarımızın bağışlanmağı olar və inşallah biz bu ildə bütün müsəlmanların müvəffəqiyyətin və torpaqların azad olunmağını, müsəlmanların məxsusən öz doğma Azərbaycanımızın torpaqlarının azad olmağını inşallah şahidi olarıq. Mərkəzi Cümə Məscidində qılınan bayram namazının imam cəmaatı, böyük rəhbər Ayətullah Seyid Əli Xamineyinin Rusiyadakı nümayəndəsi Höccətül İslam vəl-Müslümin Əkbəri Ciddinin imaməti ilə qılındı. Namazdan öncə tanınmış ruhani Seyid Rəşid Ramazan ayının fəziləti və möminlərin bu ayda əldə etdikləri bərəkətdən söz açdı. Bayram namazından sonra Ağa-i Əkbəri Ciddi xütbə söyləyərək böyük rəhbərin salamlarını və bayram təbriklərini möminlərə çatdırdı. يا كاشف الأسرار ومنزل الأمطار عقولنا تحتمر في مساعينا. Atradnı məscidində qılınan namazın imam cəmaati isə hörmətli ilahiyyatçı Seyid Həsən oldu. Bayram namazı qılındıqdan sonra Seyid Həsən möminlərə Ramazan ayının fəzilətindən danışdı. Ruhani, Siyonist rejiminin son zamanlarda düşdüyü təlaşa işarə edərək vurğuladı ki, başda İran İslam Respublikası olmaqla Allahın qüdrətinə arxalanan qüvvələr düşməni mütləq cəbhələrdə məğlub etməyə davam edir. Bu gözəl bayram münasibəti ilə başda İmam Zaman ağa olmaqla və onun gözəl ağamız naibi olmaqla Xamneyi ağaya, bütün müştəhidlərə və bütün müsəlman xalqına təbrik ərz edirik. İnşallah Allah təala bu bayram hörmətinə gələn il bu bayramı bizim gözümüzün həsrəti, qəlbimizin sevinci, dünyanın ən çox ehtiyacı olan ağamız İmam Zamanla qeyd etməyə bizləri nəsib eləsin. Və həqiqətən də çox gözəl bir ay yaşadıq və bu gözəl bir aydır ki, ona görə ki, Allah Taala buna özü dəyər verir, qiymət verir və özü Quran-ı Kərimdə Şəhrullah, Allah ayı adlandırır və hədisi qüdsüdə də var ki, Allah Mütəal buyurur ki, Əs-Savmili və Ud-Zabih və bəzi hədislərdə də bir oxunuşunda da Ədzibi, oruc mənə məxsusdur, onun mükafatını mən verirəm və digər bir oxunuşdan da oruc mənə məxsusdur, mükafatı mən olaram. Yəqin ki, inşallah Allah Taala hər bir oruc tutanın mükafatını verər və onunla yanaşı mükafatı da Allah olar. Yəni həqiqətən də Allahı bu ayda dərk edər, bu ayda Allahın mərifətinə çatar inşallah. Xəyal Müəzzin, Səhər Beynəlxalq Televiziyası, Moskva.